Yəsi yoxdur. Yəsi yoxdur bir gəni. Nəinki bələdiyə, hakimiyyətdə olan bütün şəbəkələrdən narazıyam. Heç kəs, heç kəsə. Bütün dörd bir tərəf oğurluqla məşğuldur. Yazın gəlişinə qədər su bizə qonaqdır burada, 200 metr aralıqda. Həmçində qocalar evi. Mehriban xanım dəfələrlə gəlir gedir. Maraqlısı budur ki, məmurlar və yaxud Mehriban xanım gələndə məmurlar burada nə hoqqaca atırlarsa bu yolu tərtimizə elə müfəqqəti. Sonradan gəlir bir qısa zamanda həmin vəziyyətə düşür. Su gördünüz mü? Yox, həmin vaxtı tərtəmiz olur. Yəni ki, bu yol tanınmaz hala düşür. Müfəqqət olaraq da adına razı belə deyək. Amma bir andan sonra gəlir eyni vəziyyət. Yəni burada məktəb uşaqlar gəlib gəlir. Təcili yardım, banisən yolu burdandır. Qocalı evin yaşayış cəmaat ümumiyyətlə əziyyətlidir. Bu yol neçə illərdir bu belənsidir. Yəni burada dəfələrlə nə vaxt yağış yağır, 10 gün, 15 gün buradan su quramır. Yəni yağış yağır, yol olur bir abırçılıq, cəmaat gedib gələ bilmir. Buradan qocalar evi, xəstəxana, skori, sakinlər, kənd cəmaatı burada əziyyət çəkirlər. Burada neçə dənə daşları biz qoymuşuq bura ki, cəmaat keçib gedib gələ bilmir. Burada kanalizasiyası yoxdur buranın, neçə illərdir yoxdur. Yəni bu dünənki, bugünkü problemlər deyil bu. Neçə illər, mənim 35 yaşım var, mən hələ göz açmışam, burada su qalır. Neçə dəfələrlə bu yolu düzəldiblər, buranı qaldırmırlar. Yəni kanalizasiya yoxdur olmadığı üçün burada su bərbad vəziyyətdir. Cəmaat çox əziyyət çəkir, çox. Thank you.